Bunu Azərbaycanda ilk mən dedim. Yəni mən bunu çox altından imzamı çəkərək deyərəm ki, bilənlər vardısa da, amma açıq şəkildə bunu canlı açaraq deyən olmamışdı. Mən yağla ağızda qarqaranı bütün xalqıma öyrətdim. Yarıdan çox insanlar artıq eləyir. O qədər xeyrini görürlər. Söhbət hansı yağdan gedir? Rafinə edilməmiş günə baxan yağından. Demək, bunu da bir Yevrey professoru demişdir, o da kitablar yazmışdır bu haqda. Və yağla səhər yerinizdən duranda dişinizi yumamış. Bunu da çox xahiş eləyərdim ki, bir yerə yazın, eləyin və özünüzdə olan bütün doğmalarınıza xahiş eləyirəm ki, özdə üstlərində durun ki, eləsinlər. Ələxüsus da xərçəng xəstələri. Ağzınızda yağı qarqara eləyəndə nə baş verir? Demək, əgər təzyiq xəstəsi və yaxud ürəyi ağır xəstələrə həkim dərman yazan zaman dilin altına deyir ki, dərmanı qoyursunuz dilinizin altına. Nəyə görə dilin altına deyilir? Ona görə ki, dilin altından birbaşa qana keçir. Özünüz də hiss eləmiş olarsınız ki, biz onu dilimizin altına xəstə qoyan kimi o dəqiqə xəstədə rahatlama olur, yaxşılaşır. Demək ki, biz ağzımızda yağla qarqara eləyəndə bizim damarımızda, orqanizmimizdə olan bütün toksinlər ağzımızın yolu ilə, tüpürcək vəzi yolu ilə, üzr istəyirəm, çıxır çölə, biz onu tüpürdükdə, siz onu yağ şəklində ağzınıza əlavə edirsiniz. 20 dəqiqə, amma udmaq olmaz. Bu çox zəhərə dönür bizim ağzımızda. 20 dəqiqədən sonra siz onu tüpürəndə, çox üzr istəyirəm, o artıq yağ şəklində olmur, süd kimi, ağ bir məhlul kimi olur. Nədir bu? Bu bütün zəhərləri demək ki, çıxardır bizim ağzımızda. Və bunu da professor Neil Mulvaney'nin kitablarını oxuyanda görərsiniz ki, o yazır ki, hətta onun bir xəstəsi bunu eləyib, üzr istəyirəm, həyətə tüpürüb onun ev pişiyi, yalayıb ev pişiyi ölmüşdür. Nəyə görə? Çünki bütün toksinlər, bu doğrudan da təsdiqini tapmış bir şeylər haqqında mən danışıram. Yəni sizlər özünüz də araşdırsanız, kitablardan oxusanız, indi internet zamanəsidir, araşdırın, oxuyun, görəcəksiniz ki, mənim də səhifəmdə, bax bu TikTok səhifəmdə, Instagram səhifəmdə o qədər sağalan xəstələr var, zob deyirik el arasında. Zoblarda olan limfa uzunlar şişir, bir də görürsünüz. Onlarda, kistalarda olan zəhərlər, xəstələr var ki, yazırlar ki, Məryəm xanım, inanın ki, bir ay elədim, getdim həkimə, həkim baxdı ki, vəzlər əriyib, kistalar əriyib, sən nə eləmsən? Deyirəm ki, bəs belə, mən Məryəm xanım var TikTokda, təbib, türkəçarə mütəxəssisi, onun deməyi ilə yağla qarqara eləmişəm, bəs bir ayda bunu eləyirəm da, çox gözəl də təsir görüb. Belə bir maraqlı bir şey deyim ki, Əcəmidə gəzirdik qızımla. Bir xanım yaxınlaşdı bizə. Məryəm xanım, ay sizi verən Allaha qurban olum, nə hamı da baxır ki, görəsən nə olub? Mən özüm də tanımıram. Dedi ki, mən də sizin öz yerinizə, mən əldaşdıyam bu arada. Bəs siz inanırsınızmı? Mənim 10 ilin egzemasını sağaltmısınız, başımda olan egzemanı. İnanın Çingiz mənim, dedim, nə ilə, nə bas, dedi, buğda cücərməsindən. Ağzımı yağla qarqara elədim, qadın xeylağı düzdə cavan. Dedi ki, mənim 10 il idi, saçım kraskaya möhtac idi. Yəni boya, saç boyasına. O qədər deyir, həsrət aparırdım. Kim, hansısa bir xanım saçına boya qoyanda, qoya bilmirdim. Çünki başda egzem olanda qaşıntı olur, yara olur. Və deyir, ondan mən azad olmuşam, açdı saçını göstərdi, mənim artıq saçım uzanır, saçım yara deyil. Yəni bu şeylərlə Çingiz müəllim.